Demədi demə kanalına dəstək olduğuna görə Stuttgart mağazalar şəbəkəsinə təşəkkür edirik. Qırxayaqları öldürməyin. Evinizdə qırxayaqları tez-tez görürsünüz. Bilirəm ki, görən kimi də şəpiklə öldürmək istəyirsiniz. Amma mən sizə qırxayaqları öldürməyin deyirəm və bunun səbəbini izah edəcəyəm. Yetkin qırxayaq 35-60 mm uzunluğa malik olur. Bu da ilk baxışdan qorxunc görünür. Rəngi isə tünd qondr olur. Onun bədəni 15 seqmentdən ibarətdir və hər seqmentində bir cüt ayaq var. Axırıncı ayaqlar digər ayaqlara nisbətən uzun olur. Bu, dişilərdə daha qabarıqdır. Ayaqları bığlarına oxşadığından çox vaxt başı ayağı hardadır təyin etmək çətinləşir. Bu həşərətin rəngləri seçə bilən, yaxşı görmək qabiliyyətinə malik olan gözləri var. Biz onu öldürəndə divara yapışır və tez parçalanır. Buna səbəb onun seqmentlərindən ibarət bədəninin tez parçalanmasıdır. Qırxayaq görərkən bir şeyi yadınıza salın ki, o sizin evinizdə mövcud olan parazitlərə qarşı mübarizədə yeganə müttəfiqinizdir. Milçəklərin, hamam böcəklərinin, qarışqaların, hörümçəklərin, bitlərin, birələrin və digər zərərli böcəklərin qənimidir. Qırxayaq əvvəlcə şikarını zəhərləyərək öldürür, sonra onu yeyir. Bir sözlə, sizin evinizin və sağlamlığınızın keşiyində mükəmməlcəsinə dayanır. Qırxayaq saniyədə 40 cm sürətlə hərəkət edə bilir. Bayaq dediyimiz kimi, yaxşı görmə qabiliyyətli gözləri və seqmentlərdən ibarət bədəni onun cəld ovçu olmasının təminatıdır. Qırxayaqlar hava soyuyanda insanların mənzillərində sığınacaq axtarırlar, nəm və rütubətli yerləri xoşlayırlar. Bu cür müttəfiqi öldürməkdənsə, onu bankaya qoyub təbiətə buraxın. Ortalama hesabla qırxayaqlar 60 yumurta qoyurlar. Bu da kiçik və düşmənləri çox olan həşəratlar üçün az göstəricidir. Və bu, onun sayının ilbəil azalmasına gətirib çıxarır. Artıq bir çox ölkələrdə qırxayaqlar qırmızı kitabı salınıb. Qırxayaqlar evdə yeməklərə və meybellərə heç vaxt zərər vurmur. Əksinə, bu ziyanı vuranlara qarşı mübarizə aparırlar. O, hətta özünü müdafiə məqsədi ilə sizi dişləmək istəsə belə, dişləri insan dərisini dişləmək qabiliyyətinə malik deyil. Qırxayağın dəriyə yetirdiyi zəhər arı sancması ilə eyni effekt verir. Nəticədə, dəridə qızarma və xırda şişkinlik yaranır. Bununla belə onun zəhəri insan, ev heyvanları, it, pişikdən ötürü həyatı təhlükə daşımır. Bir çox cənub ölkələrində qırxayaqlar milli adət ənənələrlə qorunur. Ümumiyyətlə, siz ona dəyməsəniz, o da sizə dəyməz və evinizin həşərətlərdən təmizlənməsinə sizə kömək edər. Qırxayaqlar nə qədər eybəcər və vahiməli görünsələr də onları öldürməyə tələsməyin.